Ləğv edilmiş Milli Təhlükəsizlik Nazirliyinin Baş İstintaq İdarəsinin rəisi General-Mayor Mövlam Şıxəliyev və onunla birlikdə təqsirləndirilən digər sabiq MTN vəzifəlilərinin cinayət işi üzrə məhkəmə prosesi davam edir. Bugün Bakı Hərbi Məhkəməsində baş tutan prosesdə zərər çəkmiş qismində sabiq polis rəisi Əfsəl Həsənəliyev ifadə verib. O bildirib ki, 35 illik hüquq mühafizə orqanlarında rəhbər vəzifələrdə işləyib. Stat, sonuncu iş yerim nəqliyyatda baş polis idarəsi olub. Təqaüdə çıxandan sonra bizneslə məşğul olmuşam. Yuxuma da gəlməzdi ki, Eldar Mahmudov başına bir sürü quldur yığıb iş adamlarına qarşı amansız divan tutur. 2013-cü ildə məni MTN-ə dəvət edəndə ağlıma belə gəlməzdi ki, tam qanunu fəaliyyətə görə məni həbs edərlər. Mən Tiflisdən Azərbaycana pirotexniki vasitələr gətirmək üçün Gürcüstana getmişdim. Bu malların ölkəyə gətirilməsi qadağan idi deyə biz malları İrana aparmaq qərarına gəldik. Amma MTN əməkdaşları gömrükçülərin nəzarəti ilə İrana aparılan yükü saxlayaraq zorla saxlanc yerinə apardılar. Hansı ki, həmin mallar ölkə ərazisindən sadəcə tranzit qaydada keçirilib. Bununla bağlı gömrük orqanlarında bütün rəsmi sənədləşmələr aparılıb. Bizim bu hərəkətlərimizin adı cinayət yox, ticarət olub. Bu gündə 660 min manat dəyəri olan həmin yükün harda olması sualına cavab verilmir. Statın sonu. Zərər çəkmişin sözlərinə görə onların barəsində qaçaqmalçılıq ittihamı ilə uydurma cinayət işi başlanılıb. Stat, Mövlam Şıxəliyev ibtidai istintaqın aparılmasını Yasin Məmmədova həvalə etdi. Mövlam Şıxəliyev məni dəfələrlə saxlandığım təcilxanadan xidməti kabinetinə çağırdırıb. Məndən əvvəlcə 100 min manat istəyirdilər, sonra 50 min dollara düşdülər. Bu adamlar MTN-i alver yuvasına çevirmişdilər. 5 ay həbsdə başıma müsibət açdılar. Mənə deyirdi ki, pulu özün verə bilmirsənsə, pullu bir iş adamının adını çək, nişan ver, onu tutaq, səndən əl çəkək. Təki pul alsınlar deyə hər cür naxələfliyə hazır idilər. Vəkil Xavər Həsənovun vasitəçiliyi ilə ailəmdən 7 min manat aldılar. Məni 5 ay müddətində məhkəməyə, ekspertizaya başımda qara torbada aparıb gətirdilər. Sanki Bin Laden idim. Həbsdən azad olunduqdan sonra məndən əl çəkmədilər. Yasin Məmmədov həyatımı qaraltmışdı. Gündə 5-10 dəfə zəng edib pul tələb edirdi. Evimi girov qoyub kredit götürdüm. Yasin Məmmədova xidməti otağında 28 min manat verdim. Statın sonu. Təqsirləndirilən Mövlam Şıxəliyev bu ittihamlara heç bir reaksiya verməyib. Yasin Məmmədov isə Əfsəl Həsənəliyevdən heç vaxt pul almadığını deyib. Məhkəmə fevralın 1-nə dək davam edəcək. İttihama görə Mövlam Şıxəliyev MTN-də İstintaq Baş İdarəsinin rəisi vəzifəsində çalışdığı 2008-2014-cü illərdə qeyd edilən qurumun tərkibindəki şöbənin sabiq rəisi Vüsal Ələkbərov, İbtidai İstintaq İdarəsinin sabiq rəis müavini Yasin Məmmədov, şöbə rəisinin sabiq müavini Sahib Ələkbərov ilə mütəşəkkil dəstə tərkibində iş adamlarından hədə-qorxu yolu ilə külli miqdarda pul tələb ediblər. İstintaqlar Şıxəliyevin mütəşəkkil dəstə halında ümumilikdə 14 milyon 292 min manat məbləğində pul vəsaitini rüşvət qismində 5 milyon 77 min manat məbləğində özgə əmlakını hədə-qorxu ilə tələb edib almasına, sübutları saxtalaşdırmasına əsaslı şübhələr müəyyən edilib və barəsində həbs qəti imkan tədbiri seçilib. Cinayət işi üzrə 32 zərər çəkmiş var. Qeyd edək ki, istifadə etdiyimiz foto generalın həbsindən sonra çəkilmiş ilk şəkildir.